Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün Saxırdağan şəhərində belə bir 2 mərtəbəli 4 otaqlı həyət evi çəkib təqdim etməyə gəlmişəm. Hal-hazırda evimizin çöl görüşü çəkən belə bir çöl görüşü var. 2 mərtəbəli 4 otaqlı tam təmirli. Buraya evimizin həyəti. Belə bir həyəti var oturub durmağa. Gözəl zövqlə təmir olunmuş evdir. Yerləşdiyi yerdə məktəbə yaxın bir ərazidə yerləşir. 8 nömrəli məktəb evimizin yaxınlığındadır. Daxil olaraq evimizin içərisinə doğru. Bu gördüyünüz yer hamısı stipoldur, sti döşəmədir. Evə daxil oldu da burada solda yerləşir evimizin otaqlarından biri. Buraya evimizin sanitar qovşağıdır. Buraya evimizin mətbəxidir. Mətbəxdə normal ölçüdədir. Həqiqətən də qəşəng yerdir. Qiymət də münasib qiymətdir. Qiyməti irəliyən dəqiqələrdə deyəcəm sizə. Videonun sonuna qədər izləyin, əzizləyicilər. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə olan sanitar qovşağımız. İkinci mərtəbədə olan evimizin otaqlarından biri. Bütün otaqları kombi xətti çəkilib. Nəzərinizə çatdırım ki, birinci mərtəbə ilə ikinci mərtəbənin arası monolit betondur. Buraya evimizin ikinci mərtəbədə olan ikinci otaqdır. Burada yerləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Burada belə bir eyvan da var. Deməli, evimizin start qiymət 68 min manatdır, real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.